ayın 19'u günü Bazımgil geldiler ki ziyarete gedirik. Bir mövsüm ağan sonra Mərdəkanda presənə çildağa gedirik. Bizi götürdülər, mədə getdik. Gedik ora çatanda gördüm ki necə maşınlar da biraz çox yolda sonra. Yaxınlaşdı ziyarətgaha. Dilə ziyarətdə biz xanım ziyarət edirik. Gözlədik necə xanım ziyarət edirik, çıxdı. Sonra necə cavanlar, xırda şağlarını bir şəkildə çəkdirdi. Sonra biz yaxınlaşdıq ona. Dedim, istərdim ki, Kürdaxanada bizim qonağımız olsun. Ya kəndimizin qonağı ol ki, nə? Ya evimizin qonağı ol ki, nə? Necə xanım razılıq verdi. Razılıq verdi. Dünənləri, ayın 21-i günü. Dünənləri gəldi, qonağımız oldu. Bir saatıca oturduq həyətdə, bir söhbət, çay içdik. Beləsinə yaxşı, şirin münasibət, çox özü mehriban, gözəl insandı. Səmimi ailədən söhbət oldu, sonra kəndin problemlərindən söylədi. Ondan qabaq məktəbdə, orta məktəbdə, 110 sonra da orta məktəbdə ora baxış keçirdi. Mən gözləməzdim ki, müəyyən vaxtı görürsən ki, gezirlər axıranla, yaxın qoymurlar. Çox gözəl, səmimi. Heç inan Allaha ki, mən onun yaxınlaşanda bir adam yaxın gəlmir ki, siz kimsiz, nə istəyirsiniz. Qətiyyən elə bir şey olmadı. Rahat, səmimi yaxınlaşdıq, dərdimizi dedik, qabul elədik, gəldi xanım qonağımız oldu, çox gözəl. Biz onunla bir süre arxasında oturanda hiss eləmədik biz. Vitsə prezidentlə oturmuşuq, birinci xanımla oturmuşuq, prezidentimizin xanımıyla oturmuşuq, ay sıxla, ay çəkinə, nəsə söhbət eləməkdə, nəsə danışıqda, sual verməyə, nəsə dinləməyə. Çox gözəl, səmimi, hələ bir ki, bu insanlarla biz daima gedi-gəldə münasibətdə olmuşuq. Birinci dəfə yox, bir neçə dəfə ünsiyyətdə olduğumuz insanlar olub, sadəliklərin əlamətləri idi. Xanım maraqlanır ki, icra hakimiyyətindən, kənd sovetindən ki, yəni ki, bir əlaqəsiz adı deyirdim, yaxşıdır. Yəni ki, icra hakimiyyətindən aldın müəllim, ayda bir dəfə, iki dəfə görürsən ki, iki aydan bir dəfə gəlir, əlaqə saxlayır, əlindən gələn köməkliyi əsirgəmir, yəni kömək eləyir cəmaatımıza. Yəni ki, yollaşır cəmaatla, cəmaatı incidmirlər. Şükür Allah, şükür. Xanımıza da çox-çox təşəkkür edirik. Yəni ki, bu dediyimizi qonaq kimi qabul elədi bizi, gəldi. Evimizin qonağı oldu. Səmimiyyəti, çox gözəl təbiəti, gözəl səmimiyyəti var. Allah can sağlığı versin.